Baş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Bugünkü verilişimizdə biz diş implantasiyasından söhbət açacağıq. Deməli, diş implantasiyasından biz nə deyə bilərik? Yəni, keçən verilişdə kimi, dediyimiz kimi, yəni bizim klinikada yüksək səviyyədə aparılır və hər növ implantlar mövcuddur. Xüsusən də diqqət yetirilir bu antajır şirkətinə, yəni Fransa implantlarına, hansılar ki, yəni dünyada öz sözünü demiş və yüksək səviyyədə, yəni keyfiyyət şirkət tərəfindən təqdim olunur. Yəni biz onu deyə bilərik ki, məsəl üçün çoxlu-çoxlu suallar bizə verilir və studiya suallar verilir, yəni bizə klinikaya zənglər olunur. Yəni hər çənəyə neçə növ implant qoyula bilər və neçə cür implant qoyula bilər, neçə ədəd implant qoyula bilər. Biz onu deyə bilərik ki, hər çənəyə biz 4-8 arasında olan implant sayını yerləşdirə bilərik. Əgər pasiyent protezlərdən azad olunmaq istəyirsə və pasiyentin ağzında ümumiyyətlə protez konstruksiyası olmaması şərti varsa, o zaman minimal implant sayı 4 olmalıdır və belə bir söz var, all on 4, yəni hər şey 4 üzərində, yəni 4 implant üzərinə konstruksiyası etmək mümkündür. Onun üçün xüsusi müayinələr var, xüsusi müayinələrdən keçmək lazımdır. Məsəl üçün, 3D kompüter tomoqramma, 2D panoram rəqəmsal rengen, skopiya, xüsusi qan analizləri və ondan sonra pasiyent bu həmin 4 implant üçün hazırlanır. Yəni, çənə sümüyü qalınlığı ölçülür, çənə sümüyü hündürlüyü ölçülür və xüsusi implant diametri pasiyent üçün seçilir. Ondan sonra, əgər pasiyentin somatik vəziyyəti və ümumi statusu, yəni imkan vermir yerli keyləşdirmə altında bu işi aparmaq, o zaman biz pasiyentə vena daxili sedasiya təqdim edirik və pasiyent vena daxili yatızdırılır, hüngül yatızdırılır və biz bu işi asanlıqla edə bilərik. Həmin o 4 implant uzunluğu, diametri əlbəttə ki, elə olmalıdır ki, bu pasiyentin 12 dişi saxlasın. O nə deməkdir? Yəni, o deməkdir ki, əgər çənə sümüyünün hündürlüyü varsa, çox uzun implantlardan istifadə etmək lazımdır. Çünki cəmi 4 kök 12 dişi saxlamaq üçün çox qüvvətli bir konstruksiya olmalıdır. İmplantlar əlbəttə ki, xüsusi yəni, bucaq altında qoyula bilər, ya düz qoyula bilər. Yaxşı olar ki, yenə protokola uyğun bucaq altında qoyulsun və xüsusi vidalarla, multi-unit abatmentlarla aradan bu bucaq dərəcəsi götürülür. Ondan sonra bizim laboratoriyamız var, xüsusi CAD-CAM sistemi var, kompüter sistemləri var, hansı ki, pasiyentin təbəssüm liniyasını ölçür, biçir və təqribən pasiyentin təbəssüm liniyasına uyğun, yəni dişləri göstərilə bilər, yəni pasiyent üçün. Və beləliklə nə udmaq olar? Yəni kompüterlə skan olunur və dişlər xüsusi proqramla hazırlanır. Xüsusi proqram hazırlanandan sonra neçə cür diş həmin 12 dişə qoyula bilərsə forması, yarı aval, aval, üç bucaq, yəni yumru fason bir dişlər, o cürlə o dişlər pasiyentə təqdim olunur. Ondan sonra bu kompüter texnologiyası skanir eləyəndən sonra bu çənəni, yəni biz xüsusi
protez şəklində təqdim edirik pasiyenta, dişlərin görkəmliyi və pasiyent ağzında artıq bu işi protez şəklində, yəni qoyulma hazır zavoddan buraxılmış diş formasında görə bilər. O cürünə uyğundursa üz quruluşu, yəni okluzyon, diş görüşmə münasibəti normaldırsa, ondan sonra kompüter texnologiyasının, yəni xüsusi farfordan, yəni metalsız konstruksiyaya, yəni tam yəni metalsız olan konstruksiya pasiyentə təqdim olunur. Və vidalarla, vintlərlə çənəyə fiksə olunur. Yəni bu implantların sayı 4 ya 6 olur. Ona görə də ekonomik tərəfdən çox yaxşı bir seçimdir. Yəni ikinci mərhələdə isə diş seçimi uje pasiyentdən asılıdır. Yəni hansı növ üsul, hansı növ kompüter texnologiyadan istifadə etmək olar və necə o dişi qoymaq olar. Yəni bizim klinikada bu işlər aparılır. Yəni dediyimiz kimi vena daxili hüngül sedasiya altında yuxu verməklə yaxud da iynə altında. Ondan sonra biz onu deyə bilərik ki, əgər pasiyent ön hissəsində pasiyentin o hündür implantlar üçün şərait yoxdursa, burun altı nahiyədə sümük yoxdursa, o zaman sümük köçürmə əməliyyatları baş verə bilər. O sinus liftdir, sümük augmentasiyondur və o zaman çənəyə 6 ya 8 implant qoyula bilər və bu xüsusi konstruksiyadan biz istifadə etmirik deyə 4 implant üzərinə 12 diş. İstifadə edirik 6 ya 8 implant, onların üzərinə 12 ya 14 diş. Elə bir konstruksiyalar sözsüz 5-6 ay gözləmək lazım olur. Çünki sümük köçürməsi zamanı 5-6 aydan sonra yəni ancaq biz dişi qoya bilirik. Amma o demək deyir ki, pasiyent dişsiz qalır 5-6 ay. Yəni əməliyyatdan sonra dərhal, əgər sümük yəni sərtliyi, bərkliyi imkan verirsə, biz dərhal 2 gün ərzində diş qoyuruq, 1-2 gün ərzində. Amma əgər pasiyentin sümük vəziyyəti, sümük atrofiyası dərəcəsi çox ağırdır, çox çətindir, yəni bizə dəfələrlə müraciət edən çətin xəstələrimiz olur, o zaman biz o yaranı tikirik, yəni düzəldirik, sümük köçürürük və gözləyirik 15-18 gün. Ondan sonra müvəqqəti xüsusi protezlər hazırlanır. O çox çətin hallarda baş verir. Nadir hallarda. Yəni ən asan yolları və ən çoxu biz dərhal dişi qoya bilərik. Müvəqqəti plastmas dişləri qoya bilərik. 5-6 aydan sonra yenə həmin o kompüter texnologiyası ilə pasiyenta həmin o kompüter 3D CAD/CAM sistemi ilə xüsusi farfor dişlər hazırlana bilər. Yəni bizim çoxlu işlərimiz var, yəni görüntülərimiz var, yəni biz sizə şəkilləri göstərəcəyik, o şəkillərdə məsəl üçün xüsusi işlər var, önü və sonrası, orada göstərilir, önü və sonrası, hansı işlər, necə aparılır, yəni implantlar necə qoyulur, sonra xüsusi abatmentlar, vidalarla necə bağlanır və son nəticə əldə olaraq, yəni pasiyenta göstərilir və kamera qabağında göstərilir, xüsusi foto dokumentasiya aparılır. Biz bunları yəni sizə təqdim edəcəyik və studiyada görüntülərimiz olacaq. Və bizim pasiyentlarımız, yəni bizə izləyənlər yəni televiziya vasitəsilə hamısı görə bilər ki, bu işlər bizim respublikada necə aparılır və necə olmalıdır. Bizə çoxlu suallar yəni yönəldilir və studiya bizim həkimlərimizə, bizim özümüzə məsəl üçün suallar gəlir ki, şəkərli diabet zamanı bu diş implantasiyası aparmaq mümkündürmü və nəticələr necə olur, yara sağılması. Bugün günün bugünü bizə 2 dənə pasiyent müraciət edib. Deməli, xanımda ikinci tipli şəkərli diabet olub, indi isə insulin asılıdır artıq, yəni insulin vurulur günə 3 dəfə. Və belə pasiyentlər, hansı ki, hətta birinci tipli insulin asılı olan pasiyentlər olur, hansı ki, yəni diaqnoz qoyulur, şəkərli diabet birinci tipli, biz bilirik onu, tamaşaçılar, həkimlərimiz də bilir, birinci tipli insulin asılı diabet daha ağır keçir, yəni daha ağırlaşmaları daha çoxdur, yara sağılmasında problemlər olur və insulin vırılmayanda, yəni şəkər qanda qalxır və komaya gətirib çıxardır, müəyyən bir xüsusi bir ağırlaşmalara gətirib çıxardır. İkinci tipli şəkərli diabet daha nisbətən daha hüngül keçir və tablet şəklində müalicə olunur. Yəni hətta dietik, yəni dieta kontrol təyin olunursa, yəni pasiyent daha qənaətbəxş olur müəyyən bir prosedurlar üçün.
Yəni bugünkü bizim pasientimiz müraciət edib şəkərli diabet 600, yəni qanda göstəri 600 və 500-600 arasında olur. Amma biz ona endokrinoloq məsləhətinə göndərdik. Endokrinoloq vasitəsilə, yəni endokrinoloq köməyi ilə müalicə alacağı və əsas diyet kontrol təyin olunub. Çünki dietasında bu bizim pasientlər məsəl üçün Azərbaycanda, yəni Bakıda biz görürük ki, yenə də insanlar meyil göstərirlər yeməklərə, istər-istəməz endokrinoloq nə dərəcədə təyin etsə də, yəni dietik, yəni kontrollar olsa da, yəni bizimkilər biraz xoşdur yemək yeməyə və əlbəttə pozur bu dietanı. O da normal bir şey deyil, əlbəttə ağırlaşmalara gətirib çıxardır. Ona görə də yəni bu dieta təyin olandan sonra və xüsusi endokrinoloji kontrol təyin olandan sonra şəkər gəlib çıxacaq normasına. Deyək, məsəl üçün qanda 200-180 olan şəkər, yəni əməliyyat üçün təhlükəli deyil, yəni qorxusu yoxdur. Və biz belə pasienti rahatlıqla əməliyyata götürə bilirik və xüsusi diqqət nəyə yetirmək lazımdır? Yəni ağız boşluğu, gigiyenası, ağız boşluğu, sanasiyası, yəni çox yüksək səviyyədə olmalıdır bu şəkərli diabet zamanı, yəni xəstələrdə. Və əməliyyat sonrası antibiotik terapiya davam olunursa, məsəl üçün 5-7 gün burada diqqət yetirmək olar. Lazım olsa antibiotik terapiyanı 10 günə qədər təyin etmək lazımdır. Ağız qarqarası artırmaq lazımdır. Xüsusi kalsi preparatlar ya amin turşular hansılar ki bədəndə çatmamazlıq var ya osteoporoz varsa onlar təyin olunur. Bununla yanaşı tirotoksikoz deyək xəstəliyi zamanı biz görürük ki şəkərli diabetlə yanaşı bu zob xəstəliyi, yəni tirotoksikoz baş verir, ya endemik zob olur, ya bu Grave xəstəliyi olur, ya deyə Hashimoto, yəni belə bir şeylər də izləyirik. O zaman endokrinoloq bizə kömək edir, yəni bu endokrinoloji problemləri həll etməyə, əgər bu yenə qarmanal çatmamazlıqdır, yəni triyotiranin, tiroksin çatmamazlığıdırsa, o zaman onlar təyin olunur, bu qarmonlar təyin olunur, yəni yod tərkibli qarmonlar, onlar təyin olunur, yenə də endokrinoloq tövsiyəsi ilə, endokrinoloq müalicəsi ilə və əgər bu adi difuz zobdur, zəhər edici deyilsə, yəni toksikozu yoxdursa pasientin, burada sadəcə müşahidə etmək lazımdır. Çox vaxtı şəkərli diabetlə yanaşı belə bir xəstəliklər müşahidə olunur. Yenə də bir problemi, bir sıxıntısı yoxdur. Və bu pasientlər kontrol altında olmalıdır. Həm endokrinoloqun kontrol altında, həm bizim nəzarətimiz altında, həm lazımdır terapevt. Yəni burada komanda şəklində, yəni biz burada tək cərrah buraxır, yəni tək cərrah qərar verir, tək cərrah nəzarət edir, bir şey yoxdur. Endokrinoloq can həkimi terapevtdir, lazımdır kardioloq terapevt, yəni məsləhətidir. Bizim nəzarətimizdir. Ayda 2-3 dəfə biz belə normada biz pasientlarımızı ayda bir dəfə görmək istəyirik əməliyyatdan sonraki kontrol üçün. Amma şəkərli diabet zamanı həkimə əməliyyat olunur və tirotoksikoz əgər varsa ya 3 yod tiranin, tiroksin qarmon problemləri varsa bu deyək hansısa bir autoimmun problemdir, yəni tiroid vəzində. O zaman biz yəni tövsiyə edirik ki, endokrinoloq daimi kontrol altında bu pasientləri saxlasın. Çünki həmin ərəfədə ən pis vaxt deyək, yəni pis vaxt necə? Yəni ən önəmli vaxt pasient üçün o həmin o 3-6 aydır, harda implantlar özlərini çənə sümüyü ilə münasibətdə daha yaxşı olmalıdır, birləşməsi daha yaxşı olmalıdır. Ondan sonra da yenə dieta pozulsa, hardasa qarmonal dəyişikliklər baş versə də, yəni belə bir ciddi problem deyil. Əsas odur ki, 3-6 ay ərzində, ya 1 il ərzində bu kontrollar çox ciddi olmalıdır və pasient dieta saxlamalıdır, pasient öz həkimlərlə sıx kontakt olmalıdır. Hər tərəfli pasientin özü üçün, yəni bu xeyirdir ki, bu 2-3 mütəxəssislə kontakta girir, kontakt yaşayır. Yəni bu daimi bu randevular baş verir və hansısa bir sıxıntısı olarsa öz dərdini endokrinoloqa, kardioloqa, terapevtə yaxud cərrağa bizə deyə bilər.
Ona görə bu çox gözəl bir haldır ki, yəni pasiyentlarımız bizim bir neçə həkim nəzarəti altında olmalıdır. Hətta elə olur ki, yəni bəd xəstəlik hipertoniya, xəstə pasiyent gəlir 50-dən yuxarı, xüsusən də görür bu qadınlarda olur. Yəni 50-dən yuxarı yaş, qarmonal dəyişikliklər, estradiolun qarmonun çatmamazlığı, yəni o kalsi azlığına gətirib çıxardır bilirsiniz. Ona görə də onunla bağlı yəni təzyiq dəyişiklikləri də baş verir bu qarmonal fonunda. Hətta biraz dietaya baxmayanda yenə də xolesterin artırımı baş verir, damarların daxilində bir sıxıntılar yaşanır və hipertonik krizla, hipertonik xəstəliyi ilə müraciət edirlər bizə xəstələr. Əlbəttə ki, birbaşa elə pasiyenti böyük əməliyyata, böyük alt-üst implantasiya, sümük köçürməsinə götürmək çətin olur. Biz bu pasiyenti hazırlıq. Necə? Yəni, kardioloq tərəfindən, kardioloq tövsiyə edir, kardioqram edir, baxır, təzyiqinə görə dərmanlar, xüsusi dərmanlar təyin edir. Yəni, bu pasiyentlar bizim anestezioloji xidmətlə, yəni bizim anestezioloq klinikanın anestezioloq ilə kontakta girirlər, biz onlara kontakt yaradırıq. Lazımdır, anestezioloq əlavə nəsə dərman kardioloqla yanaşı tövsiyə edir. Və beləliklə, pasiyent 2-5-1 həftə ərzində əgər əməliyyata gəlirsə, yəni heç bir sıxıntısı olmur. Araş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Bizim ən böyük qorxumuz nədir bu təzyiq olan xəstələrdə diş çənə cərrahiyyəsi zamanı? Əməliyyatdan sonraki dövrdə xoşa gəlməyən qansızmalar olur, xoşa gəlməyən gematomlar olur, üzün yəni şişkinliyi çox olur. Sonra biz xüsusi dərmanlar işlədirik cərrahiyyə zamanı. Pasiyent ondan sonra təzyiq yüksəlməsi yenə yaşanır. Elə şeylər neqativ bir hallara gətirib çıxardır. Yəni insanlar arasında, yəni şəhərdə ya rayonda deyə əməliyyatdan sonra çıxmış xəstə, yəni neqativ bir reaksiya verməsin deyə, yəni pis xatirələr qalmasın deyə. Onlar hamısı komanda şəklində, ekip şəklində nəzarət olmalıdır. Ona görə də o pasiyentlara yəni xüsusi kontrol olmalıdır, təyinatlar olmalıdır, dərmanlar. Əgər öz dərmanı içirsə, öz təzyiq dərmanı içirsə, o təzyiq dərmanı xüsusi əməliyyat önü filan, yəni daha güclənməlidir, daha güclü nəzarət olmalıdır. Və beləliklə bu belə pasiyentlərdə əgər bu kontrol varsa, yəni kardioloq tərəfindən, yəni biz tərəfdən, bizim anestezioloji xidmət tərəfindən, yəni bu pasiyentlərdə heç bir əməliyyat sonrakı dövrdə ağırlaşmalar, hüngül ağırlaşmalar, orta ağırlaşmalar baş vermir. Yəni ən böyük problemlər yanaşı gedən xəstəliklərdə olur. Yəni bir də çənə sümüyü çox azlığı olan yəni problemlər müşahidə olunur. 5-ci, 6-cı çənə dərəcəsi atrofiyası. O zaman belə pasiyentlərdə biz tövsiyə edirik ki, sümük köçürməsi olsun. Yəni xüsusi insan sümüyü allograftlardan istifadə olunsun ya bədənin müxtəlif nahiyələrindən sümük köçürülsün yaxud da indi xaricdən gələn xüsusi sümük blokları var. Yəni onların vasitəsilə çənə sümüyü hündürlüyü artırmaq yaxud sinir üzərində işlər gedir, sinir böyrə çəkilir, transpozisiya aparılır, əyində burun boşluğu, qaymır cibi, sinus qaldırılır, sinus lift əməliyyatı ilə. Yəni daha çətin yollarla, amma yəni gələcəkdə müsbət bir nəticə əldə etmək üçün belə də bir yollarımız var, onlar da yəni şəkillərimiz var, görüntülərimiz var. Yəni hansı bu əməliyyatlardan sonra son nəticə olaraq diş, çənə
sistemi bərpa olunub implant vasitəsilə, implant reabilitasiyası ilə. Yəni belə şeylər bu cürünə aradan götürülür. Və yenə demək istəyərdim ki, bizim klinikada xüsusi anestezioloji xidmət var. Əgər pasiyent qorxursa, məsəl üçün bizə dəfələrlə 10-12 pasiyent müraciət edib son keçən həftə ki, mən qorxuram doktor, qorxu var, hətta 1-2 implant, hətta bir çənə əməliyyatı, kistə filan nəsə çıxarılması, yəni ürəyim götürmür, qorxum var. Yəni bunun dərmanı odur ki, yolu odur ki, hüngül yuxu verilir, xüsusi yuxu gətirən dərmanlarla, yəni refleksləri, sinir sistemi aradan götürülür onun gərginliyi. Və gərginliyi götürüləndən sonra aradan, xüsusi venadan kateter qoyulandan sonra xüsusi dərmanlar vurulur. Yəni çox keyfiyyətli, xaricdən gəlmiş dərmanlardır. Yəni bizim klinikada onlar var, mövcuddur. Və yüksək səviyyədə o dərmanlar pasiyentə təsir edir. Yanaşı effektləri demək olar olmur. Və pasiyent çox bir gün ərzində özünə gəlir. Hətta sabahsa öz gündəlik həyatına qayıda bilər. O cür dərmanlar istifadə olunandan sonra, yəni nəticəni yüksək etmək olar. Pasiyent xatırlamır. Biz işləmişik 5 saat, 10 saat, 1 saat. Pasiyent sanki deyir ki, iş gedibdi 5-10 dəqiqə. Amma əslində iş böyük olubdu və heç bir stres faktoru yaşamır. Yəni kimsə soruşanda sabah necə keçdi, nətər keçdi, vəbşə məsləhət görürsən, yəni belə bir çənə sifət ya ağız çənə cərəhəsində da olan bir əməliyyatı aparmaq. Əlbəttə, pasiyent deyir ki, mən heç bir ağrı yaşamadım, heç bir stres yaşamadım, heç bilmədim bu prosedur necə oldu, nə tər aparıldı. Mənim dişimi çıxartmaq lazım idi, dişin çıxarılması aparmaq lazım idi. Bəli, həkimlər belə etdi, heç mən bilmədim. Yaxud mənə implant qoymaq lazım idi çənəmə 8-10 dənə, ya hər çənə 8-8, 6-6. Mənə 2 saat ərzində bunu yuxunu verdilər, ayıldım, bütün implantlar ağzımdadır, sabahsı da ağır olmadı, heç sabahsı da ağır olmur. Yəni, biraz filan üzündə pasiyentin şişkinliyi ola bilər, çünki adi bir manipulyasiya, adi bir çənəyə daxil olmaq əlbəttə xüsusi bir reaksiyalar olur, amma xüsusi dərmanlarla, əgər biz xüsusi təyinatlar veririksə, hətta o şişkinlik çox minimum olur. Yəni, gündəlik həyatına sabahsı pasiyent qayıda bilər. Və beləliklə bu maarifləndirmə ilə, yəni pasiyentin özünü maarifləndirmə ilə və pasiyent bizim klinikadan, yəni məmnun gedəndən sonra deyə bilər, bəli, bu işi mən araş estetikdə apardım, elədim və bu işdə qətiyyən ağrı yoxdur, hər cürünə deyək, hər cürünə çənə, diş, cərəhəyəsi, proseduru deyək, mən yaşadım, yəni başqası kimsə deyək, mənim də olundu, heç bir sıxıntı yoxdur, heç bir ağrı yoxdur, əlbəttə ki, İnsanlar arasında, pasiyentlər arasında qorxu azalar, stres azalar və bilər ki, belə prosedurlar yəni bizim respublikada, Bakıda ya müəyyən başqa bir klinikada yəni bu cür nə aparmaq olar. Əgər günün bugünü, məsəl üçün biz Amerikada olmuşuq, yəni xüsusi masterclass keçmişik, xüsusi yəni kurslarda olmuşuq, xəstəxanada olub yəni, müşahidə eləmişik bu işə və qatılmışıq bu cərrahi işlərdə, yəni, iki dəfə, 2010-cu və 12-ci illərdə. Yəni, bu 2012-ci ildə biz xəstəxanada olarkən, yəni, xüsusi çənə üz cərrahiyyəsində, Amerikanın özündə. Yəni, biz onu izləyirdik ki, pasiyenta bir dənə implant qoyanda, yəni, yəni, pasiyenti yuxu verirdilər. Yəni, biz o vaxt suallar verirdik ki, niyə elə? Yəni, adi prosedurdur. Yəni, biz bunu Bakıda 5-10 dəqiqə ərzində edirik. Yəni, bu bir implantı, ya xüsusi ağıl dişin cərrahi üsulla kənəni yəni, kəsib çıxarılması, sonra tikişlər qoyulur filan. Yəni, həkimlər bilər, pasiyentlər kimdə olub bilər. Yəni, ağıl dişi hansı ki kənədən natamam, ya çıxmayan bir dişdir, kənənin, yəni, diş ətin altında yatan bir dişdir. Ona, yəni, əlbəttə ki, Bakıda biz onu yenə vurub, yəni, götürürük rahat-rahat. Biz onu gördük ki, hər ikinci, hər birinci xəstəyə yəni narkoz verib venadan yatızdırıb, yəni o dişləri və o implantları 5-10 dəqiqəli iş olsa da eləyirdilər. Yəni bizə dedilər ki, yəni bu pasiyent istəyirsə, yəni stres olmasın, vibrasiyanı yaşamasın, bu pasiyent istəmirsə, yəni bunu çənə üzərində olan təzyiqi, ya qoyulan tikişi istifadə etməsi yaşasın. Əlbəttə, bu servis yüksəkdir, bu servis xəstəxanada özəldə var. Hər şey əlbəttə ki, ödənişlidir
Və əgər istəyirsə pasiyent, əlbəttə bizim borcumuzdur bunu etmək. Və o vaxtı yəni tamamilə də razılaşdıq bu üsulla. Yəni düzgündür. Əgər pasiyent istəmir stres yaşamaq, istəmir səsini eşitmək bu işləyən avadanlığını və istəmir gözü görsün ki, nələr baş verir ağzında. Yəni cərrahi olsa da, xırda cərrahi olsa da, yəni bunun adı cərrahiyyədir. Ona görə də yəni bu üsullardan biz başladıq çox-çox istifadə etməyə və gördük ki, müvəffəqiyyət çoxdur. Yəni pasiyentlər çox razı qalır və indi bizim klinikada hər ikinci, hər birinci iş, yəni müraciət edən pasiyentlərə cərrahi adı ilə gələn, istər bu ağıl dişin çıxarılması, istər bu implantasiya, istər bu çətin bir prosedur, sümük köçürməsi, istər bu çənənin çənədən kistanın çıxarılması yaxud bir irinli prosesi müalicəsi, yəni biz yuxu verib pasiyenta, hüngül yuxu verərkən yatızdırırıq, yəni pasiyent keyfdə oturur, yəni qətiyyən heç nə bilmir, amma stres yaşamır. Yəni bu işləri biz belə tövsiyə edirik. Yəni pasiyentə stres vermədən, pasiyentə qorxu vermədən, pasiyentə təzyiq vermədən, yəni gülə-gülə, yəni hüngül formasında, yəni pasiyentə bunu yaşatmaq. Hər 6 ay mən sanasiyadan keçirdim, stomatoloqun sanasiyasından və qərara gəldi ki, implant qoyulmalıdır. Çünki bu yaşda dişlərin zəifliyi var. Çünki çox səbəblər var, hansı ki, təsir eləyir dişlərin zəifliyinə. Ona görə də mən birbaşa qərara gəldim, müayinədən sonra Sənan müəllimlə biz baxdıq, fikirə gəldi ki, qərara da gəldi ki, dişlərin implant qoyulmalıdır. Və neçə dənə implant və bütün incəlikləri deyib, mənə başa salıb, nəyə görə yuxarı çənəyə Şveytsar implantları qoyulmalıdır, nəyə görə aşağı çənəyə daha da ucuz implantlar qoyulmalıdır. Stomatologiya ilə bağlı fikirləri olanda onlar qorxurlar. Amma mən hesab eləyirəm ki, bu bariyeri keçsinlər və qorxmasınlar. Nəyə görə? Həm özünü rahat hiss eləyirsən. Şəxsən mən mənim işimlə bağlı mən həmişə adamlarla, insanlarla görüşürəm, danışıram. Və görüş zamanı adam əgər onun problemləri varsa dişlərlə utanır ağzını da açmağa. İndi isə mən gülə də bilərəm. Ona da demək istəyərdik ki, endirimlər haqqında, aksiyalar haqqında, yəni çoxlu müraciətlərimiz olur. Sağ olsun, yəni bizim yəni millət, bizim pasiyentlarımız, bizim Yəni, xalq bizə etibar edir, gəlirlər, müraciət edirlər, hətta xaricdən, Rusiyyətdən zənglər olunur. Çünki bu bizim lider kanalına yəni, hər xaricdən baxan ölkələrimiz də baxır. Həm vətəndaş, yəni bizim Azərbaycandan olan adamlarımız baxır, hansılar ki, bu kanalı izləyir. Bizə çox xoşdur ki, yəni, bizi izləyirlər, bizə baxırlar, yəni, bizə xüsusi suallar yönəldirlər, xüsusi Yəni, rənginlər göndərirlər, yəni, məsləhət edirlər ki, xaricdə belə edirlər, siz nə məsləhət görürsünüz? Yəni, xoşa gələn bir haldır. Yəni, sağ olsunlar, çox sağ olsunlar ki, bizi diqqət etirirlər və biz onların qulluğunda yox və biz hər zaman onlar hətta gələ bilməsələr də bura, biz onlara, yəni, buradan öz tövsiyələrimizi, yəni, istər kamera vasitəsilə, istər Bu, bizim WhatsApp nömrəmiz də mövcuddur, nömrəmiz də açıqdır, yəni klinikanın nömrəsi də var, yəni veriliş ərzində verilir. Yəni, hər zaman zəng etsinlər, hər zaman WhatsApp-a yazsınlar, hər zaman öz rəngenləri, öz case-larını paylaşsınlar. Yəni, yəni hər dildə biz cavab verməyə hazırıq, istər bu Azərbaycan dili olsun, istər ingilis dili, istər rus dili, yəni hər cürünə biz cavab verməyə hazırıq. Və bizə çox xoşdur bizim yəni Azərbaycanlı olan
izlədiyimiz bir pasiyentlərimiz xaricdən baxır bizə və onların suallarına hər zaman cavab verməyə hazırıq. Hətta biz onları gözləyirik, xüsusi endirimlərimiz var. Rayon bölgəsindən gələn pasiyentlərə, yəni böyük alt üst kənə olan kənə patologiyasında olan işlərdə, yəni 1-2 implant hədiyyə etməyə hazırıq. Yəni çoxlu da mübahisələr yaranır. Yəni hansı implant yaxşıdır, hansı implant növü yaxşıdır, ay doktor? Yəni onu mən deyə bilərəm ki, əgər siz öz həkiminizə etibar eləyirsiniz, siz etibar elədiyiniz həkim hansı implantı məsləhət görsə, o implant məsləhətlidir. Sözsüz, yəni 5-6 növ implantlar var ki, hansı ki dünyada sözünü deyib. Yəni yəni biz büdcəyə görə deyirik. Əgər büdcəyə görə deyiriksə və keyfiyyət axtarırıq, yenə də bu implant İsrail sistemidir. Amma biz nəsə üstün axtarırıq və təzə innovasiya, təzə texnologiya axtarırıqsa, əlbəttə bu Avropa istehsalı olan implantlardır. Deyək, bu Fransadır, yəni Fransadan sonra gələn İsveç, İsveçr implantlarıdır, Amerika implantlarıdır. Yəni bunlar Avropa və Amerika implantları çox yüksək səviyyədə öz sözünü deyən implantlar olub. Amma İsrail, yəni biz neçə 20 ildir tanıyırıq. Yəni İsrail implantı çox yəni keyfiyyətli implantdır. Hətta onu demək istəyərdim ki, son vaxtlar bizim Azərbaycan Respublikasında sağ olsunlar bizim şirkətlər yəni Koreya implantları daxil ediblər. Yəni çox yüksək səviyyədə 2-3 növ Koreya implantları var. Yəni çox yüksək səviyyədə özünü göstərir. Hətta Avropa implantlarına uyğun gəlir. Yəni onlarla mübarizə yaradır. Və keyfiyyəti çox yuxarıdır. Əlbəttə garantiyası da var. Hər tərəfli şirkət tərəfdən sığortası da var. Ona görə də pasiyent sual verəndə ki, yəni bir həkim belə deyir, bir həkim belə deyir. Hansı mən getdim filan yerə, o həkim bunu dedi. Mən gəldim sizə, siz filan şey dediniz. Yenə də o həkim hansına ki siz etibar edirsiniz, bu həkim kim sizi bu işdə sığortalayır, kim sizi bu işdə garanti verir, yəni implanta yox, öz işinə garanti verir ki, sabah bir problem oldu, bu işin arxasında klinika dayanıb, yəni şirkət olaraq, yəni həkim olaraq hamısı dayanıbdır, əlbəttə ki, siz həkimə etibar edin. Siz, yəni, pasiyent implant sistemini maraqlana bilər həkimdən, amma yenə də həkim tövsiyə etməlidir ki, hansı varianta uyğun, hansı keysi uyğun, hansı kənələrə uyğun, hansı çətin atrofiya dərəcəsinə uyğun, hansı implant növü mövcuddur. Yəni, elə bir şey düzgün deyir ki, pasiyent gəlsin və desin ki, doktor, mən eşitmişəm belə bir şey, belə bir implant sistemi var. Bunu məsləhət qoyun, mən bunu istəyirəm, mənim çənəmə bu yarayar, mən eşitmişəm bu ölkə daha istehsal olunan implantdır, daha güclü bir şeydir. Yəni, düzdür, yəni, sağ olsunlar, pasiyentlər çox oxuyurlar, çox mariflənirlər, çox eşidirlər, amma yenə də son söz, əlbəttə ki, pasiyentlər çox mariflənsinlər, çox məlumat eşitsinlər. Son söz olmalıdır həkimin. Yəni, həkim hansını tövsiyə etdi, o implant sisteminə uyğun, yəni, razılaşmaq lazımdır. Amma yenə də müəyyən klinikalar var, yəni, müəyyən sistemlər var, müəyyən həkimlər var ki, yenə də elə, biz də elə görürük ki, pasiyent bir neçə klinika ilə maraqlanır, amma seçimi bir klinikada dayanır. O da pasiyentin ixtiyarıdır. Yəni, pasiyent gərək maraqlansın, hansı variant daha münasibdir, hansı variant daha keyfiyyətlidir və ona uyğun seçim etsin. Hətta onu demək istəyərdim ki, endirimlər haqqında yenə sözümü düşəndə, yəni bizə çoxlu müraciət edəndən sonra edilir və pasiyentlər bizi yada salır, sağ olsunlar, zəng olunur rayondan, xaricdən. Yəni böyük işlərdə, bütün kənələrdə hardakı kənə yəni defekti var, yəni kənə atrofiyası var və dişlər mövcuddur. Yəni biz bir implant hədiyyə edə bilirik, hətta 50% endirim edə bilirik. Yəni böyük işlərdə rayondan müraciət olunan xəstələrdə biz hətta 1-2 implant hədiyyə edə bilirik klinika tərəfindən və klinika tərəfindən sığorta verilir, yəni müqavilələr verilir, xüsusi bir kopyası qalır pasiyentdə. Və əgər bir sıxıntı varsa, bir problem varsa, yəni klinika tərəfdən sığortalanır pasiyent.
Ona da deyə bilərdim ki, xüsusi diş çıxarılması, diş çıxarılması, xüsusi məsələn, cərrahi avadanlıqla, hansı ultrasəs cərrahiyyəsi, implantasiya zamanı, çənə cərrahiyyəsi zamanı, yəni bu prosedurlar hamısı içində daxil olarkən pulsuzdur. Hətta onu demək istəyirdim ki, yəni bizim klinikada, Tibb Universiteti cərrahi klinikasında, harada ki, biz xəstəxanada böyük işlər aparıq, orada da biz çənə plastik cərrahiyyəsinə, çənənin anadan gəlmə qüsurları, çənə, aşağı çənə həddindən artıq inkişaf edib, yuxarı çənə inkişafdan qalıb, yəni elə bir patologiyalar zamanı bizə çoxlu pasiyentlər müraciət olunur, elə bir xəstələrdə 50% endirimlərimiz var, yəni xəstələr bizə dekabrın axırına kimi müraciət etsələr, yəni biz onlara 50% endirim edərkən bu çənə operasiya, plastik cərrahiyyə, çənənin plastik cərrahiyyəsini etmək, 50% endirim etməyə hazırıq və edəcəyik. Yəni, anadan gəlmə olan qüsurdur və 18 yaşa qədər, 17 yaşa qədər, yəni bu qüsur, problem, brekit və plastinkalarla xüsusi ortodontik müalicə ilə müalicə olunur. Əgər müalicə olunmursa, 17-16 yaşdan sonra, yəni bu artıq plastik cərrahiyyənin işidir və çənə ağzın içindən kəsilərkən arxaya doğru və yuxarı çənə önə doğru verilir və çənənin ön hissəsində də xüsusi işlər aparılır. Yəni ondan sonra bu ağız və üst çənə cərrahiyyəsinin probleminə keçir və bu ortognatik cərrahiyyə adlanır. Və bu ortognatik cərrahiyyə, yəni biz o cərrahiyyə xüsusi endirimlərimizi eləməyə hazırıq. Yəni bizə müraciət edə bilərlər. Araş Estetik Klinikası gözəllik və estetika sahəsində olan ən son texnologiya və yenilikləri fəaliyyətində tətbiq edir. Klinika yüksək ixtisaslı, müasir tibbi estetik xidmətləri peşəkar səviyyədə həyata keçirir. Klinikada kosmetologiya, üz çənə cərrahiyyəsi, stomatologiya kimi şöbələr fəaliyyət göstərir. Klinikanın üz çənə cərrahı və implantoloqu Sənan Xankişiyev diş implantasiyası, ağız çənə cərrahiyyəsi, üzün kosmetik və plastik cərrahiyyəsi üzrə xidmətlər təqdim edir. Qeyd edək ki, Sənan Xankişiyev Azərbaycan Tibb Universitetinin ağız və üz çənə cərrahiyyəsi kafedrasının doktoru, Beynəlxalq Üz Çənə Cərrahiyyəsi Assosiasiyasının üzvü, Amerika Diş İmplantasiyasının üzvü, Beynəlxalq Ağız İmplantoloqları Konqresinin diplomatı, Sümük İnteqrasiyası və Transplantasiyası Assosiasiyasının üzvü, 40-dan çox elmi və praktiki konfransların, o cümlədən master class təcrübəsinin iştirakçısıdır. Thank you.